addımları hər kəs bilməli və rus uşaqları dəstəkləməlidir. Uşaq hüquqları qanunla qorunur və bu hüquqları heç kim poza bilməz. Bütün uşaqlar cinsindən, rəngindən, dinindən, yaşından asılı olmayaraq bərabər hüquqlara malikdirlər və onların hüquqlarını dövlət qoruyur. Dünyada dövlətdən başqa uşaqların hüquqlarını qoruyan müxtəlif təşkilatlar və sənədlər vardır. Uşaq hüquqları konvensiyası həmin sənədlərdən biridir və 1989-cu ildə Birləşmiş Millətlər Təşkilatı tərəfindən qəbul edilib. Həmin sənədə əsasən 1 iyun uşaqların beynəlxalq müdafiəsi günüdür. Hər bir uşağı yaşama, təhsil alma, istirahət etmə, sağlamlıq hüququ var. Valideynlərindən ayrılmaq uşağın mənafiələri naminə olmadıqca hər bir uşağın öz valideynləri ilə yaşamaq hüququ var. Hər bir uşağın fikir və din azadlığı hüququ var. Ayrı uşaqların normal həyata qayıtmasına kömək üçün onlar xüsusi qayğı və təhsil hüququna malikdirlər. Hər bir uşaq özünün fiziki, əqli və mənəvi inkişafı üçün lazımi həyat səviyyəsi hüququna malikdir. Azərbaycanlı uşaqların işlədilməsi, döyülməsi, istirahatının pozulması yol verilməzdir. Əziz böyüklər, bizə öz hüquqlarımızı qorumaqda yardım edin. Bizim sizin qayğınıza ehtiyacımız var, çünki hələ çox körpəyi bizi incidə bilərlər. Özümüzü tam müdafiə edə bilmirik. Həyat təcrübəmiz çox azdır. Çətin durumlarda nə edəcəyimizi bilmirik. Heç bir uşağı nəzərdən qaçırmayaq. Uşaqları öyrətək. Hər uşağın qayaqını qalaq. Haydi sizə mübarizə aparaq. Uşaqların istismarına və onlara ziyan əməlləri son qoyaq. Uşaqları dinləyək və onların iştirakını təmin edək. Uşaqları müharibədən qoruyaq. Yoxsulluqla mübarizə aparaq, uşaqlara sarmayı edək. Yer kürəsindəki uşaqları qoruyaq.